Salam hörmətli izləyicilər. Abşeron rayon Heydər Əliyev mərkəzi, Sumqayıt Regional Mədəniyyət İdarəsinin başlatdığı Evdə qala, evdə yarat layihəsinə tar musiqi aləti haqqında məlumatla qoşulur. Tar mizrabla çalınan simli dartımlı musiqi alətidir. Azərbaycan tarı özünə məxsus quruluşa, konstruksiyaya və bədii texniki imkanlara malikdir. Ümumiyyətlə tar aləti bir çox ölkələrdə, İran'da, Orta Asiyada, Dağistan'da və başqa yerlərdə geniş yayılmışdır. Lakin özəl cəhətlərə malik Azərbaycan tarı digər tar lərindən, məsələn, İran tarından xeyli fərqlənir. 19-cu əsrin 2-ci yarısı Azərbaycan musiqi sənətinin ən görkəmli nümayəndəsi sayılan Mirzə Sadıq Əsədovlu tar musiqi aləti üzərində rekonstruksiya aparmış. Alətin konstruksiyasını elmi akustik prinsiplər əsasında dəyişdirmişdir. O, tarın səsinin gücləndirmək üçün simlərin sayını artırmış, alətin qolunun yuxarısında Əlavə pərdə bağlamış. Tar ifaçılığı texnikasında lar barmaq adlı üsuldən geniş istifadə edilməsinə yol açmış. Tarı diz üstünə qoyub əylərək çalmaq qaydasından qaldırmış və tarı sinə üstünə alıb çalmağı daha münasib, daha yararlı hesab etmişdir. Müasir Azərbaycan tarı 11 simli, geniş səs diapazonuna və zəngin ifaçılıq imkanlarına malik alətdir. Milli musiqi ifaçılığında həm solo, həm də müşayiətçi alət kimi istifadə olunur. Tar sözünün mənası sim deməkdir və şərqdə bir sıra simli alətlər adında rast gəlinir. Düd tarsiyar, çahartar və s. Ərəb ölkələrində isə də fəaliyyətini taradandırırlar. Azərbaycanın bir çox məşhur tarzənləri vardır. Bəhram Mənsurov, Elçin Həşimov, Zamiq Əliyev, Nadir Mənsurov və başqaları.